aviabiletlerin qiymətini indirdi. Azərbaycan Hava Yolları Qurban Bayramı münasibətilə aviabiletlərə 20% güzəşt təqdim edir. Bununla bağlı Azal məlumat yayıb. Məlumata görə endirimli aviabiletlər 28 iyun 2 iyul tarixləri aralığında əldə etmək mümkündür. Təklif aviaşirkətin bütün istiqamətləri üzrə 2023-cü il 20 sentyabr 20 dekabr daxil olmaqla mövcud olan bir tərəfə və ya gediş-gəliş aviabiletlərinə şamil olunur. 20% güzəşt, charter, code sharing və Tel-Əviv reysləri istisna olmaqla Azal'ın bütün reyslərinə şamil olunur. Endirimli aviabiletləri kassalarda və ya Azərbaycan Hava Yollarının akreditə olunmuş agentliklərində, həmçinin call center @azal.az elektron postu vasitəsilə çağrı mərkəzinə müraciət edərək əldə etmək mümkündür.